karantin yumuşaldı. Yeni növ koronavirus infeksiyası ilə bağlı Azərbaycandakı sayıtlar epidemioloji vəziyyət. Ölkə əhalisi arasında virusa yoluxanların ümumi sayı və xəstələrin sağalma dinamikası nəzərə alınaraq, xüsusi karantin rejimi çərçivəsində tətbiq edilən məhdudiyyətlərin bir qisminin yumuşaldılmasına qərar verilmişdir. Rex TV xəbər verir ki, bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Mövcud sanitar epidemioloji vəziyyət, aktiv xəstə sayı və yoluxma sürəti əsas götürülməklə, 18 may 2020-ci il saat 00-dan itibarən Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron rayonu üzrə yaşayış yerini SMS icazə ilə icazə.e-gov.az portalında qeydiyyatdan keçməklə xidməti vəsiqə və ya iş yeri barədə arayış əsasında tərk etmək sistemi ləğv olunur. Bulvar, park, istirahət məkanlarında girişə tətbiq olunan məhdudiyyət 10 nəfərdən artıq qruplarda cəmləşməmək şərti ilə götürülür. Restoran, kafe, çay evlərində, eləcə də bütün ictimai yaşayış məkanlarında müştərilərə yerində xidmət saat 8:00-dan 18:00-adək bərpa olunur. İctimai yaşayış obyektlərində qəlyan avadanlıqlarından istifadə istisna olmaqla. Qeyd edək ki, restoran, kafe, çay evlərində, eləcə də bütün ictimai yaşayış məkanlarında xidmətlər pandemiya dövründə Azərbaycan Respublikası Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən tətbiq olunan müvafiq sanitar epidemioloji qaydalara və metodiki göstərişlərə uyğun həyata keçirilməlidir. Bu qaydalara riayət edilməsi ictimai yaşayış obyektlərinin rəhbər şəxsləri və əməkdaşlarının, eyni zamanda xidmətlərdən istifadə edən müştərilərin birbaşa öhdəliyidir. Qaydaların pozulması qanunvericiliklə nəzərdə tutulmuş inzibati və cinayət məsuliyyəti yaradır. Eyni zamanda 18 may 2020-ci il saat 00-dan bütün ölkə üzrə muzey və sərgi zallarının fəaliyyəti bərpa olunur. 65 yaşdan yuxarı insanların evdən çıxmasına tətbiq olunan qadağa götürülür. Bununla belə 65 yaşdan yuxarı şəxslər COVID-19 virusuna yoluxmada risk qrupuna daxil olduğundan evdən zəruri hallarda çıxmaq tövsiyə edilir. Eyni zamanda insanların sıx toplaşdığı məkanlarda olmamaq, sosial məsafənin gözlənilməsi, qoruyucu vasitələrdən istifadə zəruridir. Hazırda xüsusi karantin rejimi müddətində ölkə üzrə aşağıdakı məhdudiyyətlər qüvvədə qalır. Yük daşımaları istisna olmaqla ölkə ərazisində yerüstü və hava nəqliyyat yolu ilə giriş-çıxışın dayandırılması, xüsusi təyinatlı, o cümlədən təcili tibbi yardım, qəza bərpa, xilas edici, habelə yük daşıyan avtomobillərin hərəkəti istisna olmaqla Bakı şəhəri, Sumqayıt şəhəri, Abşeron rayonlarına, eləcə də Gəncə və Lənkəran şəhərlərində giriş-çıxış və ölkənin digər şəhər və rayonlarından yerüstü və hava nəqliyyatı ilə sərnişin daşımalarının dayandırılması, bütün təhsil müəssisələrində tədris, təlim-tərbiyə prosesinin dayandırılması, Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron rayonunda dövlət qurumlarında işçilərin say həddinin məhdudlaşdırılması, asan xidmət və dost xidmət mərkəzlərinin istisna olmaqla digər dövlət orqanlarında vətəndaşların yerində qrup və ya fərdi qaydada qəbulunun dayandırılması, dəfn mərasimləri istisna olmaqla dini ritual xidmətlər, eləcə də mərasim zallarında, çadırlarda və digər qapalı məkanlarda yas mərasimlərinin təşkili və keçirilməsinin qadağan olunması, toy məclislərinin təşkilinin qadağan olunması, bütün kütləvi tədbirlər, o cümlədən mədəni idman tədbirlərinin keçirilməsinin dayandırılması, tədbirlərin təşkili üzrə xidmətlərin, o cümlədən bu sahədə müştərilərin evində və ya digər məkanlarda ad günləri, toy, nişan və bu kimi mərasimlərin təşkilinin qadağan olunması, ictimai yerlərdə, o cümlədən küçələrdə, bulvarda, parklarda və digər yerlərdə şəxslərin 10 nəfərdən artıq qruplarda cəmləşməsinin qadağan olunması, əyləncə məkanları, o cümlədən uşaq əyləncə məkanlarının bulvar və parkların ərazisində daxil olmaqla fəaliyyətinin dayandırılması, muzey və sərgi zalları istisna olmaqla digər mədəniyyət obyektləri, eləcə də kinoteatrların, teatrların, idman zallarının fəaliyyətinin dayandırılması, nəzdindəki ərzaq mağazaları və aptekler istisna olmaqla ölkə ərazisində iri ticarət mərkəzlərinin və mallarının fəaliyyətinin dayandırılması, ictimai yaşayış obyektlərində qəlyan avadanlıqlarından istifadənin qadağan olunması, Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron rayonu üzrə restoran, kafe, çay evlərində, eləcə də bütün ictimai yaşayış məkanlarında müştərilərə saat 18:00-dan 18:00-ə də yerində xidmətin dayandırılması, tibb müəssisələrində müalicə alan şəxslərin xəstə yaxınları tərəfindən ziyarətin qadağan edilməsi, idman sağlamlıq bərpa üzrə xidmətlərin dayandırılması, bu sahədə tibbi xidmətlər istisna olmaqla masaj və hamam xidmətlərinin göstərilməsi, fəaliyyətinə icazə verilən sahələr üzrə iş rejimi pandemiya dövründə Azərbaycan Respublikası Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən təqdim olunan zəruri sosial davranış və sanitar epidemioloji qaydalara, metodiki göstərişlərə uyğun həyata keçirilməlidir. Bir daha vurğulayırıq ki, COVID-19 virusu ilə mübarizə uzunmüddətli proses olduğundan xəstəliyə qarşı qabaqlayıcı tədbirlər hər bir şəxsin gündəlik həyat tərzinə çevrilməlidir. Bu baxımdan COVID-19
COVID-19 ilə bağlı hazırki vəziyyətdə hamının şəxsi gigiyenaya, eləcə də tibbi profilaktik qaydalara əməl etməyə, evdən yalnız ciddi ehtiyac yarandıqda çıxmağa, İctimai yerlərdə kənar şəxslərlə minimum kontakta olmağa, mövcud preventiv tədbirlərin şərtlərinə əməl etməyə çağırırıq. Mövcud sanitar epidemioloji vəziyyətə uyğun olaraq qoruyucu vasitələrdən istifadə və sosial məsafənin gözlənilməsi mütləqdir.